kontingenti, Sülhməramlı adıyla gələn Rus kontingenti Laçında və yaxud da qeyri yerdə öz başqalıqlarla məşğul. Sanki mən özüm göz müşahidə olmuşam, bu danılmaz bir faktdır. Bir müddət öncə Laçına səfərləri zamanı azərbaycanlı jurnalistlərin rusiyalı hərbiçilər tərəfindən döyülməsi faktını açıqlayan Milli Mədəniyyətin Təbliği Mərkəzinin rəhbəri Jalə Cəfərovanın iddialarını kanalımızda işıqlandırmışdıq. Bu dəfə isə bənzər iddiaları Laçın rayon sakini səsləndirib. Belə ki, təfərrüatlarını onun özündən eşidək. Şəhətlərimizin qarşısından baş əyirik. Bütün qazilərimizə Allah şəfa versin, əskərlərimizə ömür versin, əmrislərimizə ömür versin. Ki, bugünkü gün biz bəli 28 ildən sonra, 29 ildən sonra ayaq basa bilmədiyimiz dədə-baba torpaqlarımıza ayaq basırıq, gedirik, gəlirik. Bugünkü gündə müharibənin ildə önümdür. Sevindirici tərəflərimiz də var, ağırlı tərəflərimiz də var. Sevindirici tərəflərimiz odur ki, dədələrimizin, babalarımızın bizə qoyub miras getdiyi vətəndə bugünkü gün özümüz yaşayırıq. Buna görə bütün ordumuza, millətimizə, rəhbərliyimizə, hətta kimin xidməti olubsa, Ali Baş Komandanına qədər hamısına təşəkkür edirik ki, Ali Baş Komandan əmri verdi, ordumuzda, millətimizdə torpaqlar azad edir. Sadəcə bu sevimsiz tərəflərimizdir. Həmişə belə deyirəm, ağrı tərəfimiz ondan ibarətdir ki, bugünkü günümüzə Sülhməramlı adıyla gələn Rus kontingenti Laçında və yaxud da qeyri yerdə öz başqalıqlarla məşğul. Sanki mən özüm göz müşahidə olmuşam, bu danılmaz bir faktdır. Hər kəs bunu etiraf edə bilər. Bizim Laçın koridorundan keçəndə Rus sülhməramlıları öz torpağımızdan, təbii ki, onlar orada müvəqqətlidirlər deyilişi ilə oturublar. Rus sülhməramlıları, dırnaqarası sülhməramlıları da belə deyək. Bizim öz milli bayrağımızı hərbi maşınlarımızın üstünə söktürüb, həmin keçid, postdan keçid dövründə, həmin koridor ərzində öz torpağımızda dalğalanmasına icazə vermirlər. Ta ki, ikinci növbəti postu keçib növbəti Laçın kəndlərinə gedənə qədər. Ona görə bu ağırlı tərəflərimizdir. Biz millət olaraq, xalq olaraq, müharibə dövründə bir yerdə olduğumuz kimi, bugünkü gün də bir yerdə olmalıyıq. Bütün içində Azərbaycan sevgisi, qeyrəti, şərəfi, vicdanı olan hər bir Azərbaycanlı, Azərbaycanlı. Buradan prezidentimizə səslənirəm, İlham Əliyev cənablarına. Mən bu şeyləri gözümlə gördüyümə görə sizdən xahiş edirəm və inanıram ki, bu şeylərə ən qısa zamanda bir millət olaraq, çünki bu prezident də, müəllim də, fəhlə də, jurnalist də, hamı bu xalqın nümayəndəsidir. Ona görə bir xalqı olaraq, bir millət olaraq biz bu şeyləri elə etməliyik ki, son qoyulsun. Əgərləri biz buna son qoymasaq, biz Xankəndində oturmasaq, biz Xocalıda oturmasaq, biz Laçını nə vaxtsa sərbəst öz torpağımızdan bayrağımızdan.